Salam əziz izləyicilər, müqəddəs Ramazan ayında hər birinizi xoş gördük. Bugün sizinlə ev şəraitində çox ləzzətli toyuq kalbasası resepti paylaşacağım. Ərzaqların miqdarlarını videonun açıqlamalar qismində qeyd edəcəm. Gəlin başlayaq. İlk olaraq bütöv toyuğumuzu hissələrə bölüb duzlu suda hardasa 1 saat qaynadırıq. O qədər qaynadırıq ki, bu şəkildə əti sümüyündən tamamen aralansın. Ətini sümüyündən ayırdıqdan sonra bu şəkildə bütün ətləri didirik xırda-xırda. Və ətdən əlavə olaraq da 1 stəkan yarım bulyondan istifadə edəcək. Onun 1 stəkanını götürürük, kənarda saxlayırıq. Yarım stəkanına isə jelatin tozu əlavə edirik. Əlavə etdikdən sonra bir qaşıq köməyi ilə jelatin tozunu bir qədər qarışdırırıq və tamamən həll olması üçün bulyonumuzu kənarda gözlədirik. Daha sonra kokteyl nisamızın içərisinə diddiyimiz toyuq ətlərini əlavə edirik. Və əlavə etdikdən sonra bir stəkan jelatinsiz bulyonumuzu əlavə edirik üzərindən və sarımsaq zövqə görə əlavə edirik. Və kokteyl nisamızda tamamən həll olana qədər çəkirik toyuğumuzu. Bu şəkildə həll olduqdan sonra üzərinə jelatinli bulyonumuzu da əlavə edirik və təkrar çalmağa çəkməyə davam edirik kokteyl nisada. Daha sonra isə çəkə-çəkə bir çondurun suyunu az-az əlavə edirik. İstədiyimiz tündlükdə rəng əldə edənə qədər əlavə edirik. Bu şəkildə. Və ağzı kəsilmiş bir ədəd butulka götürmüşük və hazırladığımız kalbasanı bu şəkildə əlavə edib bir gecə soyuducuda gözlədirik ki, tamamən özünü tutsun kalbasamız və artıq budur, bizim kalbasamız hazırdır. Sınaqdan keçirdəcək hər kəsə nuş olsun. Videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Gələn reseptlərdə görüşənə qədər.